Bir qatar vağzalı, bir qarlı noyabr gecəsi. Və uzaqdan duyulur son qatarın vəhşi səsi. Bu qatardan düşür hər gözləyənin doğma kəsi. Yenə də bir nəfərin gözlədiyi görsənmir. Son qatar tərpənir. Ancaq bu adam tərpənmir. Ara bir qar kəpənək tək qaşının üstə qonur. Bir tərəfdən də vurur şaxta, bütün ruhu donur. Buz tutan əlcəyini zorla əlindən soyunur. Qəzetə bühdüyü kanyaqdan içir bir qurdu. Boğazından elə bil zorla keçir bir qurdu. Kim onu görsə gülüb, tənə vurur ki, dəlidir. Kirli bir palto, cırıq çəkmə, papaq, gülməlidir. Fəqət o, heç kimi saymır və deyir, gəlməlidir. Bir qatardan ya həmin kəs, ya ölüm düşməlidir. Bu adam özgəsi yox. Ay gedənim, bil ki mənəm. Sən gedəndən siçovul tək, gəmirir ruhumu qəm. Sənə bir vaxtı əgər kimsə xəbər versə məni, desələr ki, bir adam gözləyir illərdi səni. Bir soyuq, nəmli qatar vağzalı olmuş vətəni. Sənə bənzətmədədir hər düşəni, hər minəni. De ki, uydurmadı. De ki, uydurmadı, mifdi, şəhər əfsanəsidir. Ya da bir içkili, sərxoş, küçə divanəsidir.